Xocalı soyqırımının törədilməsində iştirak etməkdə ittiham olunan Rəşid Beqlaryanın cinayət işi üzrə məhkəmə araşdırması başlayıb. Beqlaryan sülh və insanlıq əleyhinə və digər ağır cinayətlərin törədilməsinə görə mühakimə edilir. Onun işi Sabunçu rayon məhkəməsinin inzibati binasında Füzuli hərbi məhkəməsinin hakimi Əli Süleymanovun sədrliyi ilə araşdırılır. Məlumat üçün deyək ki, Ermənistan vətəndaşı Beqlaryan ötən ilin yayında Azərbaycan-Ermənistan dövlət sərhəddinin Laçın rayonunun Zabux kəndi ərazisindən keçən hissəsində dövlət sərhəddini qanunsuz keçərkən həbs edilib. Onun cinayət işi üzrə istintaqı Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsi tərəfindən aparılıb. Beqlaryan Xocalı soyqırımının törədilməsi ilə bağlı istintaqa önəmli məlumatlar verib. O 1992-ci ilin fevralın 26-sında özünün də daxil olduğu silahlı birləşmələr tərəfindən 200 nəfərə kimi mülki azərbaycanlını xüsusi amansızlıqla güllələdiklərini etiraf edib. Müvafiq şəxslər cinayət işi üzrə zərər çəkmiş qismində tanınıb. Beqlaryan məhkəmədə dövlət hesabına vəkil və tərcüməçi ilə təmin edilib. Hakim onun qanunla nəzərdə tutulan hüquqlarını izah edib. Beqlaryanla bağlı istintaq zamanı başqa maraqlı məqamlar da üzə çıxıb. Məlum olub ki, Fransa Respublikasından onun hesabına 2 milyon avroya yaxın pul köçürülüb. Özünün iddiasına görə tutulana dək Fransada yaşayan bəzi şəxslər həmin pulu ona kömək məqsədi ilə iyan ediblər.